Kanala hoş gelmişsiniz. Maraqlı videolardan ve yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. Videonun aşağısında öz fikirlerinizi bildirmeyi de unutmayın. İndi isə videoya keçək. Mayın 24-də gözlənilən hava şəraiti açıqlanıb. Sabah Bakıda ve Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə mülayim şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 16-21 isti, gündüz 25-30 isti, Bakıda gecə 18-20 isti, gündüz 28-30 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət gecə 65-75, gündüz 40-45% olacaq. Mayın 24-də Bakıda və Abşeron yarımadasında şimal-qərb küləyinin 15-18 mis ara bir 20-23 misdə güclənəcəyi gözlənilir. Sabah Abşeron yarımadasında mülayim xəzri küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da meteo-həssas insanlar üçün əsasən əlverişlidir. Mayın 24-də Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-23 isti, gündüz 30-35 isti, dağlarda gecə 12-17 isti, gündüz 21-26 dərəcə isti olacaq. Sabah qərb küləyi ara bir 15-20 mis ayrı-ayrı yerlərdə ara bir 23-25 mis tək güclənəcək.